Rusiya sülhməramlılarının müvəqqəti nəzarətində olan ərazilərimizdə faydalı qazıntı yataqlarının qanunsuz istismarına etiraz olaraq keçirilən aksiya artıq 4 gündür davam edir. Aksiyalar dinç şəkildə gedir. Hətta ictimai fəallarla sülhməramlılar dünən axşam Dünya Çempionatının oyunu da birlikdə izləyib. Dekabrın 14-ü axşam saat 12 radələri. Haqq səslərini dinç yolla çatdırmaq üçün bir neçə gündür Laçın yolunda aksiya keçirən ekofəallar və Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilən sülhməramlılar Dünya Çempionatının yarım final oyununu izləyir. Azərbaycan sülh istəyir. Sülhü tərənnüm edən futbolun həyəcanını bərabər bölüşmək üçün imkan yaradır. Çünki vahid əməllər, məqsədlər üçün eyni fikirdə olmaq, həmrəlik göstərmək gözəldir. Havanın soyuq, şaxtalı olmasına baxmayaraq, Azərbaycan vətəndaşlarının Laçın yolunda birləşdirən də məhz budur. Bu etiraz səsləri həm də ümumbəşəri dəyərləri qorumaq adına ucalır. Çünki söhbət məkirli və məqsədli şəkildə məhv edilən təbiətdən, faydalı qazıntılardan gedir. Səhər saatlarından artıq ekofəalların dinc aksiyası bu şüarlar altında öz işinə, belə demək mümkünsə, başlayıb. Həmin kadrları hal-hazırda sizə təqdim edirik. Yəni fikir verin, onların səsləndirdiyi tələblər nədən ibarətdir? Düzdür, əsas tələbimiz isə ondan ibarətdir ki, Azərbaycanlı bu ekofəallar, vətəndaş cəmiyyətinin nümayəndələri, dövlət qurumları nəinki bizim Ağdərədəki mədənlərdə Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində monitorinq aparmağa malik olsunlar, yəni bu şərait onlar üçün yaradılsın. Yəni bu şərait bizim üçün yaradılana qədər hər birimiz bu şəkildə ayaqda olacağıq və öz haqlı tələbimizi səsləndirməkdə davam edəcəyik. Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində ermənilər təbii sərvətlərimizi qanunsuz talayır. Aksiyada ermənilərin məhv etdiyi sərvətlərimizin tədqiqatında iştirak edən mütəxəssislər də var. Bu yataq ki, hansı ki, bugün gəliblər, orada iş qoymaq istəyirlər, o yatağı biz işləmişik, biz ehtiyatını hesablamışıq. Nə vaxt hesablamışsınız onu? 87, 87, 88. Orada kifayət qədər, misal üçün, bizim o nəcib metallarımız var, qızılızı var, gümüşü var. 30 ildir onlar bunu istismar edirlər. İstismar edirlər. Ona görə mən bir o sahənin bir mütəxəssisi kimi hesablansın nə qədər oradan məhsul gedib, nə qədər oradan qızıl götürülüb, qazandıqları, götürdükləri maliyyəni bizim özümüzə qaytarmalıdır. Yeraltı, yerüstü sular, torpağımız, bitkilər, heyvanlar aləmi, bitki örtü, bütövlükdə sıradan çıxır. Son bir il ərzində dəmirli yatağında saha 2 dəfə genişlənib. Və erməni mənşəli dünyanın müxtəlif ölkələrində yaşayan Kanadada, Rusiyada, Fransada, Avstraliyada, Hindistanda gəlib burada həmin bizim filizləri çıxardırlar, sonra bizdən ona qarşı istifadə edirlər. Bu yolla verilməzdir, bu aksiyanı axıra qədər davam elətdirəcək. Haqlı tələbimiz dəyişməzdir. Azərbaycanlı mütəxəssislər qanunsuz istismar olunan yataqlara buraxılsın. Təbii sərvətlərimizlə bağlı monitorinq keçirmə imkanı yaradılsın. Ermənilərin illərdə apardığı dağıdıcı siyasətə dur deyilsin. Bugün hər şeyə rəğmən səslərini eşitdirməyə çalışan ekofəallar müxtəlif dillərdə şüarlar səsləndirərək dünyanın diqqətini bu ciddi problemə çəkməyə çalışır. Artıq hava şəraiti qaralmağa doğru gedir, amma buna baxmayaraq Şuşaxan kəndi Laçın yolunda ekofəalların hamısı aktivdirlər, onlar ayaqdadırlar və bu dəqiqələrdə siz də eşidirsiniz səsləri müxtəlif səsləndirilir. Şuarlar isə ondan ibarətdir ki, ekoloji terrora son qoyulsun. Azərbaycan vahiddir, öz sərvətinə sahibdir. Və bu kimi digər şuarlar bu ərazidə, bu saatlarda biz eşidə bilirik. Əsas istəkləri, əsas istəyimiz təkdir, məqsədimiz, amalımız isə birdir. Ondan ibarətdir ki, Azərbaycanın suveren ərazilərinə hər birimiz keçək və orada baş verən ekoloji fəlakətlərlə bağlı monitorinqlər həyata keçirək. Beləliklə, Azərbaycan bölgədə dayanıqlı sülhə və təhlükəsizliyə nail olmaq istiqamətində səylərini artırdığı halda, Ermənistan beynəlxalq hüququn norma və prinsiplərinə zidd hərəkətləri, təxribatları, törətdiyi ekoloji terrorla prosesin uzanmasında maraqlı olduğunu göstərir. Ermənistanın Azərbaycana qarşı ekoloji terroru əslində bütün bəşəriyyətə qarşı cinayətdir. Dünya çox gec olmadan bu həqiqəti dərk etməlidir. Əhməd Məmmədov, Sənan Kərimli, Səmaya Quliyeva, ATV Xəbər.